Hər vaxtın xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhər yenidə efirdədir və bugün həftənin birinci günüdür, yeni iş günüdür və hər birinizə işlərinizdə uğurlar arzu edirik. Biz isə yaxın 3 saat ərzində efirdə olacaq. Əlbəttə, siyasi, iqtisadi, sosial və digər mövzularla müzakirəsini ekspertlərlə birlikdə aparacaq. Beləliklə, işgüzar səhəri təqdim edirik. Çinarə, xoş gördük. Hər vaxtın xeyir olsun, Rasim. Sabahınız xeyirli uğurlaşasın. Ayır 1-in 4-ün dəyərli izləyiciləri yeni iş həftəsində yeni xəbərlərlə, yeni müzakirələrlə qarşınızdayıq. Çalışacağıq ki, gününüzü daha maraqlı eləyək. İlkin olaraq anonslara nəzər yetirək görə verilişimizin birinci hissəsində daha çox hansı mövzulara fokuslanacağıq? Bəli, FAO dünyanı xəbərdar etdi. 2023-cü dünyanı kəskin taxıl böhranı gözləyə bilər. Hansı ölkələr bu taxıl böhranına daha çox əziyyət çəkə bilərlər? İqtisadçılarla müzakirəmiz bu haqda olacaq. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yenidən İsveç və Finlandiyanın NATO-ya üzvlüyünə razı olmadıqlarını bəyan elədi. Bu istiqamətdə də müzakirəmiz olacaq. Dünya Səhiyyə Təşkilatı da özünün narahatçılığını ifadə elədi. Artıq meymun ciyərinə yoluxma hallarında kəskin artım var. Təhlükənin səviyyəsindən danışacaq. Həkimlər yenə öz fikirlərini, tövsiyələrini bizimlə bölüşəcək. Anonsları diqqətinizə çatdırdıq. İndi isə sıra manşet xəbərlərindədir. Həm yerli, həm də xarici mətbuatın əsas səhifəsinə nəzər yetirdik. Bəli, söylədiyimiz kimi Ermənistanda etirazlar davam edir və bir neçə gündür ki, intensiv etiraz aksiyaları keçirən müxalifət fəalları xaricdəki havadarlarından yardım istəyəcəklər. Müxalif Ermənistan fraksiyasından olan vitse-spiker İşxan Saqatilyanın sözlərinə görə növbəti etiraz aksiyası bugün saat 19:00-da keçiriləcək. Saqatilyan həmçinin beynəlxalq nümayəndə heyətləri gələcək və bu barədə məlumat verib, o, bu istiqamətdə işlər aparıldığını da əlavə olaraq vurgulayıb. Digər bir xəbərlərimiz isə daha çox Rus-Ukrayna savaşı ilə bağlı olacaq. Yenə də iki ölkə arasında gərginlik artmaqda davam edir və bir neçə aydır baş verən, davam edən Rus-Ukrayna müharibəsi nəticəsində zərər çəkən uşaqların sayı açıqlanıb, bu 729-a çatıb artıq. Ukrayna Baş Prokurorluğunun məlumatına görə müharibə zamanı 260 uşaq ölüb. 467-dən çox az yaşlı isə yaralanıb. Ən çox Donetsk vilayətində 189, Kiyevdə 116, Xarkovda 112, Çernigovda 68, Luganskda isə 53 uşaq xəsarət alıb. Bəli, Rusiya-Ukrayna müharibəsi davam edir. Bu istiqamətdə də danışacağıq və canlı bağlantılar yaratmağa çalışacağıq əlbəttə. Rusiya qoşunları Ukraynanın Zaporojye əyalətinin 60%-nə nəzarəti ələ keçirib. Bu barədə Ukrayna prezidentinin saytında məlumat yayılıb. Məlumata görə Rusiya qoşunları 2701 infrastruktur obyektini dağıdıb, onlardan bugünə qədər 700-ə yaxını bərpa edilib. Yəni, müharibə hələ də şiddətli formada davam edir və baxmayaraq ki, kütləvi informasiya vasitələrindən, xüsusilə də xarici mətbuat yazır ki, artıq sülh müqaviləsinin imzalanması, sülh danışıqlarının getməsi istiqamətində növbəti həftələrdə hər hansı bir dəyişiklik əldə oluna bilər, hər hansı bir plan icra edilə bilər. Hələ ki, müharibənin gedişatında bu sezilmir, görək nələr baş verəcək. Şimali Koreyası Yapon dənizində apardığı sınaq raket hücumları ilə bağlı problemləri daha da artırır, regionda bölgədə problemlər yaradır və Birləşmiş Ştatlar Cənubi Koreya ilə birlikdə Şimali Koreya cavab olaraq raket sınağı keçirib artıq. Sınaqlardan öncə Yaponiya, Amerika və Cənubi Koreya hökumətlərinin yüksək rütbəli nümayəndələri telefon danışıqları zamanı rəsmi Pxenyanın artan raket və nüvə fəaliyyətini müzakirə ediblər. Bakı vaxtı ilə dünən saat 23:45-dən 23:55-ədək 8 raket müxtəlif hədəflərə doğru tətbiq edilib və bu barədə Birləşmiş Qərargah Rəisləri Komitəsi bildirib. Qeyd etmək lazımdır ki, Şimali Koreya ilin əvvəlindən 23 raket sınağı keçirib və bunlardan 6-sı itələrarası raketlər olub. Və manşet xəbərləri ilə davam edirik. Dünyanın pandemiya baxımından ən təhlükəli ölkələri açıqlanıb. Görək bu siyahıda hansı ölkələr yer alır? Sıralamada lider tutqalıq 73 mindən çox yoluxma ilə Şimali Koreya, 62 min yoluxma ilə ikinci yerdə Tayvan, 22 min yoluxma ilə üçüncü sırada Avstraliya qərarlaşıb. Qeyd eləyək ki, pandemiya dövründə ən yüksək yoluxma faktı ümumi 86,5 nəfərlə Birləşmiş Ştatlarda qeyd alınıb. Amerikada indiyə qədər 1,1 milyon insan koronavirusdan ölüb. Hazırda dünya üzrə ümumilikdə 535,2 milyon yoluxma, 6,3 milyon ölüm halı qeyd alınıb.
İndi isə sosial şəbəkələrdə paylaşılan bəzi mövzuları istəyərdik biz sizinlə də bölüşək. Şuşada keçirilən Bakı Enerji Həftəsinin xüsusi sessiyasında Azərbaycanın Sokar şirkəti, Mastar və BP ilə bərpa olunan enerji mənbələri sayəsində əməkdaşlıq haqqında sazişlər imzalayıblar və ötən gün Facebook və digər sosial mediada geniş müzakirə olunub paylaşımlar edilib. Həftə sonu Şəki şəhərində yerləşən istirahət mərkəzlərinin birində Ağdam rayon sakini Əli Əhmədovun idarə elədiyi Suzu markalı sərnişin avtobusunda yaranmış nasazlıqla əlaqədar nəqliyyat vasitəsi yoldan çıxaraq aşıb. Hadisə zamanı nəqliyyat vasitəsində 4-ü müəllim, 2-si valideyn və 16-sı da şagird olmaqla ümumilikdə 22 nəfər yer alıb, qəzadan sonra yaralılar xəstəxanaya yerləşdirilib. Ötən gün paylaşılan bir mövzu da geniş müzakirələrə səbəb olub. Abşeron rayonu Saray qəsəbəsində yaşayan vətəndaş Daxili İşlər Nazirliyinə zəng eləyərək evinin həyətində ayı balasının girdiyi barədə məlumat verib. Polis bölməsinin əməkdaşları deyilən ünvanı yollanıb və ayı balası tutulub və müvafiq dövlət orqanına təhvil verilib. Bəli, sosial şəbəkələrin ən çox müzakirə edilən mövzularından birinə çevrildi həftə sonu ayı balasının tapılması. Digər bir xəbər də var. Bakıda Toyota Prado markalı avtomobil yoxuş aşağı yuvarlanıb və hadisə şahidlərinin sözlərinə görə sürücü mağazaya gedib avtomobildə olan az yaşlı övladı isə maşını hərəkətə gətirib. Nəticədə avtomobil aşıb və yararsız vəziyyətə düşüb. Az yaşlının vəziyyəti normaldır. Bir daha bu hadisə onu deməyə əsas verir ki, daha diqqətli olmaq lazımdır, xüsusilə də az yaşlılar avtomobildə tək qalarkən. Xarici ölkələrdə baş verənlərlə bağlı da maraqlı paylaşımlar olub. Bangladeşdə ambarda baş verən yanğın nəticəsində az 25 nəfər ölüb, 400-dən çox insanın xəsarət aldığı bildirilir və ötən sutqa ərzində ən çox müzakirə səbəb olan mövzulardan biri də məsələ buydu, bu görüntülər idi. Ukraynanın Irpin şəhərində həyat normala dönür. Əhali parklarda istirahət eləməyə başlayıb və sosial şəbəkələrdə Irpindən olan görüntülər də geniş şəkildə paylaşılır. Amma baxmayaraq ki, həmin ərazidə vəziyyət nisbətən normaldır. Digər istiqamətlərdə hələ də gərgin döyüşlər gedir və gərgin döyüşlərin getdiyi ərazilər barədə məlumatları da irəliyən vaxtlarda diqqətinizə çatdıracaq. Rusiya isə yenidən Kiyevə raket zərbələri endirib, sosial şəbəkələrdə həmin görüntüləri paylaşılıb və biz sizə də çatdırıq, təqdim edirik. Və sosial şəbəkələrdə yer alan digər xəbəri də diqqətinizə çatdırmaq istəyirik. Rusiya Ukraynanın Mikolayev şəhərində yerləşən ölkənin taxıl ixracatının həyata keçirildiyi əsas terminallardan birinə raket zərbələri endirib. Bu barədə sosial şəbəkələrdə görüntülər paylaşılıb. Əlbəttə ki, elə bundan danışmışkən dünya da taxıl böhranı ilə üz-üzədir, bunu da bir daha xatırlatmaqda fayda var və elə əməkdaşlarımız da buna dair bir sujet hazırlayıblar. Problemin kökü nədədir? Xüsusilə də nəzərə alsaq ki, artıq Ukraynadan taxılın ixracına icazə verilməsi ilə bağlı bəzi yeni xəbərlər də var. Əslində, hansı ölkələri daha böyük böhran gözləyir? Bu istiqamətdə sujeti izləyə, daha sonra yenidən studiyadayıq və müzakirə aparacaq. Rusiya-Ukrayna müharibəsi dünyanı taxıl böhranına sürüklüyür. Ukrayna ərazisinin 71%-i aqrar sahə üçün əlverişlidir. Bu səbəbdən münaqişənin mənfi təsir göstərdiyi əsas istiqamətlərdən biri də kənd təsərrüfatı məhsullarının istehsalıdır. Müharibənin iştirakçıları olan Rusiya və Ukrayna dünyanın taxılı olan tələbatının 25-30%-ni təmin edir. Afrika və Avropa ölkələrinin taxıl ixracından asılılığı isə vəziyyəti daha da gərginləşdirir. Rusiya və Ukrayna istehsalı olan taxılın ucuz qiymətə satışı inkişaf etməkdə olan ölkələr üçün unikal imkan sayılır. Zəif inkişaf etmiş ölkələrin Rusiya və Ukraynadan idxal etdiyi taxılın payı daha yüksəkdir. Rusiyadan taxıl asılılığı Benində 100, Senegalda 49, Misirdə 61%-ə bərabərdir. Somali, Tunis, Mavritaniya kimi ölkələr isə Ukrayna taxılının əsas alıcılarıdır. Ölkələrin bir-birinin ardınca taxıl ixracını dayandırması zəif inkişaf etmiş ölkələr üçün böhranı daha da dərinləşdirir. Kifayət
saat qədər 22 ölkə taxıl məhsulun ixracatını qadağan edib. Yəni, digər ölkələr bunu bazar qiymətlərinə satış edirlər. Yəni, nəticə itibarı çox çətin vəziyyət yaranır. Və bu çətin vəziyyətdən çıxış yolu yalnız beynəlxalq ictimaiyyət birlikdə addım ata bilər. Hələ ki, biz bunu müşahidə etmirik, hələ ki, ümumiyyətlə bu istiqamətdə hər hansı addımın atılmasını müşahidə etmirik və nəticə itibarı ən böyük problemlərlə məhz kasıb və yoxsul ölkələr üzləşirlər. Nəinki biz tez-tez dediyimiz Avropa, ABŞ və s. onlar bu problemlərlə heç bir halda üzləşmir. Sadəcə onlar yalnız bahalaşmanın üzləşir, amma onların buna imkanları var kompensasiya etməyə, əldə etməyə və s. Amma yoxsul və kasıb ölkələrin bunun imkanları yoxdur. Ən uğurlu həll yolu müharibənin sonlandırılması olsa da, tərəflər hələ də razılığa gəlməyib. Bu halda bölüşdürmə mexanizminin təşkili müvəqqəti çıxış yolu ola bilər. Fikrimcə, indiki mərhələdə ən effektiv həll yolu bu beynəlxalq ictimaiyyətin birləşdirilməsi və beynəlxalq bölüşdürmə sistemi yaradılması. Müharibə, belə deyək, ekstraordinar addımlar tələb edir həmişə. Düzdür, dünya müharibəsi deyil, yəni Ukraynada gedən müharibədir, amma bu təsir edir digər ölkələrə və xüsusi olaraq yoxsul və kasıb ölkələrə təsir edir. Və biz beynəlxalq ictimaiyyət buna razı qaçmamalıdır ki, orada insanlar acılıqla, defisitlə üzləşdirilir və s. Və fikrimcə, beynəlxalq bölüşdürmə sistemi yaradılsa, yəni birləşsə BMT, digər inkişaf etmiş ölkələr və s. birləşsələr və öz resurslarını düzgün paylaşsalar dünya üzrə, fikrimcə, bu da ən effektiv yol olacaq. Hazırda Rusiyanın taxıl ixracını dayandırması, Rusiyanın ixracda məhdudiyyətlərlə üzləşməsi böhranı dərinləşdirsə də, problemin qısa müddətdə həll olunacağı gözlənilir. Yəni, Rusiya kifayət qədər taxıl ixrac edən, istehsal və ixrac edən ölkədir. Təxminən ildə 9 milyard dollarlıq taxıl ixrac edir. Və mən o qənaətdəyəm ki, Rusiyanın bu taxıl ixracına ehtiyacı var. Əsasən də bunu Türkiyədə, İrəndə, Yəməndə, Azərbaycan kimi ölkələrə göndərir və Rusiya bu ixracı eləyəcək. Sadəcə burada bu gün qlobal anlamda təhdid yaradan, təhlükə yaradan Ukraynanın istehsalının aşağı düşməsi və Ukraynadakı istehsalın bazarlara çıxma məsələsidir. Ki, mən Rusiyada, Ukrayna düzdür, istehsalın düşəcəyi, aşağı düşəcəyi gözlənilir. Bunu digər ölkələrlə kompensasiya eləməyə çalışacaqlar. Amma eyni zamanda da mən belə deyək, dəniz yolu üzərindən olmasa belə, qara dəniz üzərindən olmasa belə, yəni bu növbəti məhsul yığımından sonra bunun Avropa üzərindən, yəni bazarlara çıxacağının təmin olunacağını düşünürəm, ən azından dəmir yolları vasitəsilə. Ambarlardakı taxıl ehtiyatını və gözlənilən məhsul yığımını nəzərə alan mütəxəssislər problemin bu ilin sonuna qədər həll ediləcəyini vurğuluyor. Sadəcə burada çox məsələləri məncə bu taxıl üzərindən çox spekulasiya eləyirlər. Hər kəs bildiyi mövzudan yanaşır. Yəni mən artıq yəni gəldiyimiz nöqtədə ambar qalıqları ilə bu gün dünyadakı gözlənən məhsul istehsalı ilə yəni mən taxıl probleminin ən azı 2002-ci ilin sonuna qədər arxada qalmış bir problem olaraq görürəm. Bundan sonra daha yəni müsbətə doğru qiymətlərin həm tənzimlənməsi baxımından, həm stokların artması baxımından, yəni ciddi bir deyilən qədər mən açıqcası təhlükə görmürəm. Ümumilikdə alternativ yolların müəyyənləşdirilməsi ilə bu ilin sonuna qədər taxıl ixracının tənzimlənməsi mümkündür. Digər tərəfdən, zəif inkişaf etmiş ölkələrdə böhranın daha da dərinləşməməsi üçün bölüşdürmə siyasətinin tətbiqinə ehtiyac var. Ona görə də bu məsələdə qlobal səviyyədə kompleks tədbirlərin hazırlanması labüddür. Bəli, sujetdəki araşdırmadan belə aydın olur ki, bu ilin sonuna kimi taxılla bağlı müəyyən problemlər həll olunacaq və yeri gəlmişən ötən gün Rusiya prezidenti Vladimir Putinlə də bir açıqlama gəldi. O qeyd etdi ki, Azov dənizi və eyni zamanda Ukrayna limanları vasitəsilə dünya bazarlarına taxılın daşınması üçün hər bir şəraiti yaratmaq hazırıq. Yeri gəlmişən onun bəyanatından sonra elə futureslərdə taxılın qiyməti 10% ucuzlaşdı, yəni aprel qiymətlərinə yaxınlaşdı. Və BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatından da açıqlama gəldi. Qeyd olundu ki, əgər Ukrayna taxılı ixrac edilməzsə, bu zaman dünyada yeni aclıq baş verəcək. Ümumiyyətlə, gələn il ərzaqla bağlı müəyyən bir problemlərin olacağını da açıqlamada görmək olar. Digər məsələ isə ondan ibarətdir ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da bununla bağlı iyunun 8-də Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla danışıqlar aparılacağını və müəyyən nəticələr əldə olunacağına ümid etdiyini vurğulayıb. Biz də bu istiqamətdə müzakirə aparacağıq. Həm Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın daha ümidli danışmasından, həm Rusiya Prezidenti Vladimir Putinin bununla bağlı mövqeyini ortaya qoymasından sonra əslində nələr yaşanacaq, bununla bağlı çalışacaq ki, ekspertin rəylərini öyrənək.
Bəli, iyun ayının 8-də Ankara'nda bu danışıqlar başlayacaq və memorandumun imzalaması da nəzərdə tutulur. Söhbət 20 milyon ton taxılın Ukrayna limanlarından çıxarılaraq dünya bazarlarına çatdırmasından gedir. Yeri gəlmişən, ən sərt bəyanatla İtaliyanın Xarişlər Nazirliyi çıxış edir və o hesab edir ki, əgər taxıl vaxtında dünya ölkələrinin, xüsusən Afrika ölkələrinə çatdırılmasa, bu ölkələrdə müharibələr yenidən alovlanacaq və Avropada ciddi miqrant böhranı da yaşana bilər. Bəli, hətta vurğulayıb ki, nəinki müharibələr olacaq, dövlət çevrilişləri də baş verəcək. Nəzərə alsaq ki, bir sıra ərazilərində Afrikanın vətəndaş müharibəsi də gedir. Belə olan halda ərzaq böhranı müharibələri daha da gücləndirəcək, daha da çıxılmaz vəziyyətə gətirəcək deyə İtaliyanın naziri vurğulayıb və dəyərli izləyicilərimiz bütün məqamları qeyd etdik. İndi isə istəyirdik ki, elə studiyamızda ekspertin köməyi ilə bu məqamlara dair müzakirə aparaq. Və qonağımız iqtisadçı Altay İsmailovdur. Altay müəllim, buyurun. Hər vaxtınız xeyir olsun. Sağ olun, xoş gördük sizi. Altay müəllim, BMT-nin Ərzaq və Kənd Sərvat Təşkilatının ötən günkü bəyanatı daha ciddi narahat doğurur və hesab olunur ki, əgər müharibə davam eləyərsə, gələn ilə ölkəni 18 milyon insan daha da aclıq bürüyə bilər və 2023-cü ildə vəziyyət daha da gərgin olacaq. Sizin bu bəyanata, bu fikirlərə münasibətiniz necədir? Ümumiyyətlə, biz bir müddətdir ki, dünyada taxılın qiymətləri və eyni zamanda taxılla əlaqədar, xüsusilə ərzaq buğdası ilə əlaqədar, yaşanan problemlərlə əlaqədar müəyyən fikirlər söyləyirik. Bunun xüsusi olaraq, mən biraz belə deyək, fikirləşirəm ki, bu tip açıqlamaların verilməsində diqqətli olmaq lazımdır. Yəni, əlbəttə ki, bu söhbət Beynəlxalq Birləşmiş Millətlər Təşkilatından gedir. Söhbət çox, belə deyək ki, müəyyən məsuliyyətləri öz üzərinə almış Beynəlxalq Təşkilatların açıqlamasından gedir. Amma bu açıqlamaların bugün üçün, belə deyək, bu şəkildə verilməsini mən düzgün qəbul etmirəm. Söhbət ondan getmir ki, müəyyən reallıqlar söylənməsin və ya müəyyən reallıqlar üzərində durulmasın. Amma mənim müşahidə elədiyim ondan ibarətdir ki, hal-hazırda sanki belə deyək, çox böyük qlobal fəlakət yaşanır və ya onun astanasında ayaq kimi açıqlamalar edilir. Bu açığı nə siyasi olaraq, nə iqtisadi olaraq, nə sosial olaraq düzgün istiqamət deyil. Baxın, siz özünüz qeyd etdiniz. Söhbət gedir, məsələn, 18 milyon insanın bu məsələdə sıxıntılar çəkəcəyi ilə əlaqədar. Mən, rəsmi mənim diqqətinizi çəkim, indiyə qədər bizim hal-hazırda bilirik ki, bəlkə 10 illərdir ki, dünyanın müəyyən coğrafiyasında elə insanlar var ki, burada 100 milyonlarla insanın qidaya, təmiz suya və digər məsələlərlə əlaqədar problemləri yaşanır. Amma biz o bu göstərilən reaksiyanı o məsələlərdə görmürük. Ya, bu da mənim xüsusi, yəqin ki, müzakirəmiz boyu olacaq. İqtisadi olaraq da ayrıca baxılması tərəfdarıyam ki, ümumiyyətlə, həqiqətən nə baş verir? Altay bəy, digər tərəfdən isə Türkiyə Prezidentinin sözçüsü İbrahim Kalın da açıqlama verib. Qeyd edilib ki, iyunun 8-də anlaşma memorandumunun imzalanacağı gözlənilir. Çünki Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Ankaraya səfəri var və səfər çərçivəsində Ukrayna taxılının Qara Dəniz və Boğazlar vasitəsilə artıq digər ölkələrə çatdırılması nəzərdə tutulur. Bundan sonra nə baş verə bilər? Yəni, bu icazə artıq verildikdən sonra nə dəyişə bilər? Gəlin elə bu suala da o qaldığımız yerdən davam edərək deyim. Mən gələn il üçün yaxın günlərdə bir hesabat, bir neçə gün öncə hesabat açıqlandı və proqnozlar verildi. Gələn il üçün dünyada taxıl istehsalı üçün gözlənən rəqəm 775 milyon tondur. Eyni zamanda gözlənən istehlak isə 788 milyon tondur. Arada 13 milyon tonluq bir fərq var. Az bir rəqəmdir mi? Əlbəttə, az bir rəqəm deyil. Amma çox da deyim ki, faiz nisbəti ilə götürsək, diqqət edin, yəni burada bəlkə hesablama, birbaşa hesablamaq hesablaya bilmirəm, amma bəlkə də 1% səviyyələrində bir rəqəmdən söhbət gedir. Amma biz nəzərə almalıyıq ki, bugün üçün axı ehtiyatlar stoklarda var. Yəni, hələ ki, bunlar açıqlanmır. Məsələn, bizim ölkəmizdə də bilirsiniz, bizim kimi digər ölkələrdə də biraz daha strateji bir məsələ olduğu üçün bu stoklar açıqlanmır, ambarda olan ehtiyat. Onu da nəzərə alsaq, mən düşünürəm ki, əslində dünyada bir qlobal taxıl böhranından daha çox
dünya iqtisadiyyat siyasətində yaşanan problemlərdən dolayı bu iqtisadi tərəfə də təsir edir və xüsusilə burada yəni sualı məsələni belə qoyun. Bugün dünyada taxıl qıtlığı yoxdur. Bugün dünyada insanları həyəcana salan, gələcəkdən gözləntilərini negativə çevirən bir reallıq var. Çünki logistika ilə əlaqədar problemlər var və bugün baxın, biz sizin dediyiniz məsələ, yəni Erdoğan və Lavrovun görüşməsi və yaxud da ki, Lavrovun Türkiyə səfəri ilə əlaqədar nə baş verir? Yəni onların görüşməsində buğda istehsalı birdən-birə iki dəfə artmır və ya filan qədər faiz artmır. Burada nə baş verir? Sadəcə bir tıxanmış logistika xəttinin açılması və deməli, əgər bir anda belə bir logistika xəttinin açılması qiymətləri 10% aşağı sala bilirsə və bu xəttin artıq işlək vəziyyətə düşməsi o deməkdir ki, prosesi normala gətirə bilər. Və bayaq mənim başda da qeyd elədiyim məsələ, yəni beynəlxalq təşkilatların bu qədər acılıq yaşanacaq, müharibələr yaşanacaq proses məsələsi. Bir də nəyi ortaya çıxarır? Onu ortaya çıxarır ki, normal hər il standart şəkildə ehtiyat toplayacaq ölkələr, artıq bundan sonraki periodda onun bəlkə iki qatını toplamağa çalışacaqlar və bu çox ciddi izafi bir tələb yaradacaq, əlavə tələb yaradacaq, bu qiymətlərin artımına səbəb olacaq və hətta zəngin ölkələr, pulu olan ölkələr buğdanı alıb stok edərkən maddiyyatı olmayan, zəngin olmayan yoxsul ölkələrdə bunun problemi ilə üz-üzə qalacaqlar. Deməli, əslində problem həqiqi mənədə iqtisadi problem deyil, məsələ siyasi problemdir və bu siyasi problemdə bugün üçün mən çox biraz da heyrətlə izləyirəm ki, bu şəkildə ardıcıl açıqlamalar verilməsi sanki o yanan ateşə biraz da körüklə gedilməsi kimi gəlir mənə. Altay müəllim, adətən biz maliyyə bazarlarına, fond bazarlarına diqqət yetirsək, son illər nəyi müşahidə edirik? Bir siyasi liderin hər hansı bir bəyanatı neftin qiyməti ya artırır, ya aşağı salır, amma ərzaq məhsullarının qiyməti isə onun əkilib-biçilməsi və tələbatla müəyyən olunur. Amma burada da bazar qaydaları elə bil pozu belə Putin dünənki çıxışından sonra 10% qiymətlər düşdü. Bəs sizcə ərzaq savaşına dünyanın hazırlanmasının səbəbi nədir? Bu spekulyasiyaların səbəbi sizcə nədir? Valla çox həqiqətən vacib bir məsələyə toxundunuz. Əsmən, burada da elə bu studiyada da biz çox danışmışıq ki, neftin qiymətinə proqnoz verə bilmirik. Çünki bu artıq iqtisadi səbəbləri keçib siyasi səbəblərdir. Çox təəssüflər olsun ki, artıq bu məsələdə qida, ərzaq, buğda, çörək kimi məhsullar da artıq bazarda formalaşmağın dan fərqli olaraq siyasi müstəvidə baş verən proseslərlə əlaqədar müəyyənləşir qiyməti. Yəni daha sadə bir ifadə ilə desəm, bu gün ərzağın da, ərzaq məhsullarının və buğdanın bu gün yaşanan məsələləri bir növ siyasətçilərin tutduğu mövqeydən asılıdır, nəinki bazardakı tələb təklif məsələsi. Burada mən xüsusi mənada bir niyyət axtarmaq istəmirəm açığı. Yəni o necə deyirlər, xüsusi olaraq planlanır bu şəkildə və s. demək istəmirəm. Amma mən sadəcə fikirləşirəm ki, istər lokal səviyyədə, istər beynəlxalq səviyyədə verilən açıqlamalar məsuliyyətli olmalıdır və nəzərə alınmalıdır ki, insanları bir növü, belə deyək, biz bunu bir nümunəsini pandemiyada yaşadıq. Yəni, pandemiyaya nə qədər siz həyəcanlandırıcı yanaşmayla getdiyiniz zaman o qədər bunun nəticələri ağır olur, o qədər insanlara mənfi təsir edir. Bugün biz televiziya ekrandayıq və bizim vətəndaşlarımıza, belə deyək, hazırlaşın, aclıq gəlir kimi bir mesaj vermək var. Bir də var ki, yəni ortada da baş verən 13 milyonluq bir stok alınmadan bir qıtlıq gözləntisi var. 18 milyon insanın bundan əziyyət çəkməsi var ki, 10 milyonların, 100 milyonların məsələsi nəzərə alınmır. Ona görə mən məsələyə daha fərqli yanaşılması tərəfdarı olardım ki, məsələn, xüsusilə biçim vaxtı başlayıb artıq. Məsələn, nümunə ola bilərdim, biçinin vəziyyəti necədir, bir problem yaşanır mı biçində, məhsuldarlıq necə, son illərdə məhsuldarlıq hər keçən gün artır. Bu məhsuldarlığın artması fonunda mövcud olan logistik belə deyək, proseslərə mənfi təsir edən hadisələr həll olunsa ki, bu gözlənilir. Məsələn, Ukrayna-Rusiya məsələsində də, indi bu siyasi məsələdir, mən ona girmək istəmərəm, amma nəticə etibarilə bu problemin özünün həll edilməsi yoluna baxmaq lazımdır ki, dünya bir aclıq təhlükəsi ilə deyilən fəlakətlə üzləşməsin. Altay müəllim, daha bir məsələ var ki, Avropa həm də miqrant böhranından ehtiyat eləyir. Ən azından İtaliyanın Xarici İşlər Naziri bu barədə açıqlama verib və qeyd edib ki, əgər Ukraynadan taxıl ixrac edilməsə, bu zaman Afrikada müharibələr başlanacaq və daha sonra isə Avropaya böyük bir miqrant axını baş verəcək. Bu da çox təhlükəli bir haldır və əlbəttə ki, biz bunun yaşanmasını istəmirik. Elə iyunun 8-də də ərzaq təhlükəsizliyi ilə bağlı bir konferans keçiriləcək onlayn formatda. Bu
bugün doğrudan da mı taxıl ixrac edilməsi Avropanı böyük bir migrant böhranı gözləyir? Əslində baxanda belə deyək, biraz da belə deyək, egoistçi bir yanaşma kimi yenə bu məsələyə yaxınlaşıram. Avropanın və xüsusilə inkişaf etmiş ölkələrinin gözlərinin qarşısında Afrikadakı bu mənzərə bugün ortaya çıxmış bir mənzərə deyil. Və əgər o insanların aclıq çəkməsi və ondan narahatçılıq fonunda belə diqqət edirsinizsə, dediyiniz məsələdə bir yanaşma var. Yəni, onlar aclıq çəkəcək, bəlkə on minlər, yüz minlər insanlar fəlakətlə üzləşəcək, yox. Bunun nəticəsində Avropaya miqrant axını olacaq məsələsi dayanır. Məsələnin qoyuluşunda belə o açıq egoist yanaşma özünü hiss elətdirir. Amma belə baxıldığı zaman Avropa özünü elə dünyada baş verən fəlakətlər, müharibələr şəraitində miqrasiya axımlarından hər zaman qorumağa çalışıb. Yəni, bu bizim yaxın coğrafiyamızda, məsələn, Suriya nümunəsini götürsək, milyonlarla insan Türkiyədə ikən, amma bunun bəlkə müqayisədə çox az nisbəti Avropa məkanına gedə bildi. Eyni şəkildə daha əvvəlki münaqişələrdə, mən bu məsələdə Avropanın bunun üçün də öz qapılarını miqrantlara çox açmayacağını, bunun üçün lazımı bütün tədbirləri görəcəyini düşünürəm. Sadəcə dediyim kimi, yəni mənə bir şey olmasın, başqa yerdə nə hadisələr baş verirsə də olsun məntiqi ilə bir açıqlamadı. Bir növü bu da bunu da düzgün qəbul eləmirəm. Son olaraq bir məsələ öyrənmək istəyərdik. Biraz əvvəl siz qeyd elədiniz ki, məhsuldarlıq artırılmalıdır və s. Obyektiv və subyektiv təsirlər olsun. Əsas odur ki, FAO proqnoz edib ki, gələn il artıq taxıl qıtlığı ola bilər. Artıq taxıldır, ərzaqdır, milli təhlükəsinin bir tərkib hissəsidir. Biz təhlükəsizliyimi qoruya bilirikmi? Nəzərə alsaq ki, dövlət bu sahə kifayət qədər yardım edir, subsidiyalar verir. Nə etməliyik biz? Problem əsas bu gün başlamadı. Bilirik ki, ilin əvvəlindən artıq biz demək olar ki, yarım ilə yaxındır ki, bu məsələni müzakirə edirik. Və bir reallıq var ortada. Dünyada taxılın qiyməti ciddi şəkildə artıb. Amma biz gördük ki, daxil baxımından bizdə alınan tədbirlər və xüsusilə yanaşma əhalinin bu məsələdən daha çox zərər görməməsi və nəzərə alsaq ki, onsuz da ərzaq, digər ərzaq məhsullarının qiyməti bizdə də artmışdı və məlumdur ki, bu insanların sosial yaşantısına mənfi təsir göstərir. O baxımdan buğda, daha doğrusu çörəyin qiyməti Azərbaycan üçün də, vətəndaşlar üçün də bu çox əhəmiyyətli bir növ strateji bir məhsuldur olduğuna görə onun qiymətinin artmaması üçün xüsusi olaraq düşünürəm tədbirlər alındı. Bundan sonrası periodda bizim qıtlıqla əlaqədar deyəndə bizim buğda məlumdur ki, buğda ehtiyacımızı daxili resurslar hesabına tam ödəyə bilmirik. Biz müəyyən qədər bu məsələdə xüsusilə ərzaq buğdasında idxaldan müəyyən qədər asılı vəziyyətdəyik. Amma bu idxal məsələsini biz bunun belə deyək, o diversifikasiyalaşdırma istiqamətində biz tədbirlərimizi almağa çalışırıq. Yalnız mən düşünürəm ki və belə deyək, yaxşı olar ki, əlbəttə ki, qiymətlərin dünyada artması fonunda daxildə xüsusilə çörəyin qiymətinin artmaması və bunun bir şəkildə subsidiyalaşdırılması yolu seçilsin. Amma bir reallığı da qəbul edək ki, ortaya çıxarılan bu artıq tələb probleminə görə bu qiymət artımı davam eləyəcək və xüsusilə bu tip bugün bizim də burada müzakirə etdiyimiz açıqlamalar davam etdiyi sürəcə bu qiymətlər özünün real səviyyəsindən çox üstü olacaq. Bu da bizim üçün də eyni zamanda problemdir əlbəttə ki. Təşəkkürümüzü bildiririk. Minnətdar studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün. Bəli, dəyərli izləyicilərimiz, dünya taxılla bağlı həyəcan təbliğ çalır. Ekspertimiz isə hesab edir ki, əslində bu panikanın yaradılması gələcəkdə daha böyük təhlükəyə yol aça bilər. Çünki varlı ölkələr daha çox ambarlarda taxıl saxlayacaqlar, kasıb ölkələr isə bundan daha çox əziyyət çəkəcək. Qiymətlərdə də bu öz əksini tapacaq. Bu istiqamətdə müzakirəmizi yekunlaşdırırıq, keçirik digər məsələyə. Daha doğrusu siyasi müstəvidə müzakirə aparacaq. Biz daha çox iqtisadi sahədən müzakirə aparmağa çalışdıq, amma hər birinin kökündə siyasi məsələlər dayanır. Elə Rusiya-Ukrayna müharibəsində nələr baş verir? Bu istiqamətdə danışacaq. Digər tərəfdən isə Rəcəb Tayyib Ərdoğanın Finlandiya və İsveçin NATO-ya üzvlüklə bağlı nüanslara da çalışacaq ki, toxunaq. Bəli, Ərdoğan NATO-nun genişlənməsi ilə bağlı öz mövqeyini, ölkəsinin mövqeyini də ortaya qoydu. Bütün bunlarla bağlı siyasi şərhçi Natiq Miri ilə müzakirəmiz olacaq. Natiq bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Natiq bəy. Xoş gördük sizi studiyamızda. Xoş gördük sizi. Sabahınız xeyir olsun.
Natiq bəy, yenə də ilkin olaraq istəyək ki, Türkiyə Prezidenti Erdoğanın bir bəyanatı ilə müzakirəmizi başlayaq. Qərbin yaratdığı təhlükəsi sistemi çökməkdədir. Xüsusən, BMT-nin təhlükəsi şurasında islahatlar aparılmalı. Söhbət hansı islahatlardan gedir və niyə Türkiyə başçısı Qərbi qınadı? Bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatı artıq qlobal səviyyədə heç bir münaqişəni həll etmə imkanına malik deyil. Niyə? Çünki bu münaqişələri aparan və yaxud bu prosesdə geosiyasi maraqları olan ölkələr əslində qlobal güclərdir. Və bu güclərdə Birləşmiş Millətlər Təşkilatının Daimi Təhlükəsizlik Şurasının 5 üzvləridir ki, bu üzvlərinin də hər birinin veto hüquqları var. Və istənilən zaman bu hüquqdan istifadə etməklə İnsan hüquqlarını çox rahatlıqla göz ardı edə və öz dövlətlərinin maraqlarını təmin edə bilirlər. Ayrıca Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında düşünürəm ki, dövlətlərin təmsilçiliyi baxımından əslində tarazlıq da doğru dürüst gözlənilməyir. Təsəvvür edin ki, 2 milyarddan çox dünyada müsəlman toplumu var. Və bir müsəlman ölkəsi daimi təhlükəsizlik şurasının üzvü deyil. Bu necə olur? Ayrıca dünya dəyişir, dünyada münasibətlər sistemi dəyişir. Yeni nizam qurulmaq uğrunda artıq Ukraynada Rusiya-Ukrayna müharibəsi, Qərb-Rusiya müharibəsi aparılır. Və belə olduğu təqdirdə əgər hər şey dəyişirsə, demək ki, dünyanın idarə olunmasında da problemlər var. Və bu baxımdan Birləşmiş Millətlər Təşkilatında da islahatlar aparılmalı və bu baxımdan təmsilçilik artırılmalıdır. Ən azından dünyanın iqtisadi güclərindən olan Yaponiya kimi və yaxud da ki, getdikcə regional gücdən qlobal gücə çevrilən qardaş Türkiyə kimi, yəni dünyanın mərkəzində bütün proseslərin içində yer alan Türkiyənin ayrıca İslam dövlətləri adına bir Türkiyənin orada təmsilçiliyinin olması beynəlxalq səviyyədə nə qədər ədalətlidir. Bu baxımdan mütləq mənada mahiyyət etibari ilə, hüquq etibari ilə bir ədalət bərqərar olmalıdır ki, gələcəkdə Birləşmiş Millətlər Təşkilatı dünya çapında olan bütün proseslərə ədalətli şəkildə müdaxilə və bu problemləri çözə bilsin. Ona görə də dünya beşdən böyükdür cümləsi, ifadəsi, Erdoğan'ın bu ifadəsi artıq bütün dünya qlobal güclər tərəfindən təsdiqini tapmaqdadır. Bunu qərb dünyası da deyir. Və bu da çox müsbət işartılardır. Düşünürəm ki, əgər nə qədər gec deyil, artıq Birləşmiş Millətlər Təşkilatında bu yöndə islahatların aparılmasına ehtiyac var ki, gələcəkdə Ukraynadakı kimi, Suriyadakı kimi haqsız müharibələrlə dünya üz-üzə qalmasın. Natiq bəy, əlbəttə söylədiyiniz kimi, hazırda dünyanın düzəni dəyişir və biz Rəcəb Tayyib Ərdoğanın açıqlamalarına daha detallı toxunacaq, amma istərdim ki, Vladimir Putinin də Rusiya prezidentinin açıqlaması ilə bağlı da fikirlərinizi öyrənək. HIMARS raket sistemlərinin Ukraynaya verilməsinin qüvvələr balansında bir dəyişiklik olmayacağını açıqlayıb. Rusiya prezidenti əminliklə bildirib ki, bu heç nəyi dəyişməyəcək, yenə də əvvəlki formada davam eləyəcək. Müharibənin gedişatı sizcə nəyi göstərir? Hər hansı bir sülh danışığının aparılması real görünürmü indiki mərhələ üçün? Valla cazı verin, mən o fikirlə razılaşmayayım ki, Vladimir Putin deyir ki, bu qüvvələr nisbətini dəyişməyəcək. Xatirinizdədirsə, HIMARS raketlərinin Ukraynaya verilməsi məsələsi gündəmə gələndən sonra Rusiya hakimiyyətinin müxtəlif səviyyələrində buna qarşı ciddi təpkilər və hədələr səsləndirildi. Demək ki, yetərli olmadı və ehtiyac yarandı ki, Rusiya prezidenti səviyyəsində bu məsələyə münasibət bildirildi. Birincisi, bu o deməkdir ki, artıq Rusiyanı qərb dünyası, başda da ABŞ olmaqla ciddiyə almırlar. Bu məsələnin birinci tərəfi. İkincisi, əgər bu balans dəyişməyəcəksə və bu əhəmiyyətli bir mövzu deyilsə, bunu prezident səviyyəsində niyə gündəmə gətirirlər? Yəni, göz ardı edə bilərdilər.
Bu məsələnin ikinci tərəfi. Amma Rusiya Prezidenti Putin eyni zamanda qeyd elədi ki, əgər uzaq mənzili silahlar Ukraynaya verərsə, biz cavab tədbirlərində görəcəyik. Bu sizcə dünya üçün yeni bir təhdid deyilmi? Söhbət ondan gedir ki, Vladimir Putin nə qədər bunu əhəmiyyətsiz adlandırmış olsa da, əmin olun ki, bu HIMARS çoxsaylı reaktiv sistemlər, ATƏŞ-ə məxsus reaktiv sistemlər, Rusiyaya məxsus bir növ qrad tipli raket sistemləridir. Ancaq fərq ondan ibarətdir ki, HIMARS-lar daha dəqiq vurur. Ruslar kimi hara gəldi, atın, hara dəydi, dəydi. Əsas odur ki, dağıtsın. Prinsipilə bu silahlar düzəldilməyib. Bu silahlar daha dəqiq silahlardır. Bu məsələnin birinci tərəfi. İkinci bir tərəfi, bu silah təkcə müdafiə silahı deyil. Bugün Rusiya prezidentini narahat edən məqam ondan ibarətdir ki, Rusiya ordusu artıq həm fiziki, həm təchizat, həm də psixoloji cəhətdən tükənməkdədir. Və çox keçməz ki, bütün bu strateji silahlara məxsus olan Ukrayna yeni qruplaşmalar yaratmaqla əks hücuma keçəcək. Rusiyanı narahat edən məqam budur ki, əks hücum nəticəsində bütün atəş nöqtələri, eyni zamanda reaktiv və raket atəş sistemləri 80 kilometr mənzilində darmadağın edə biləcək ki, bu da Ukrayna ordusunun hücumlarını daha da itkisiz və rahat həyata keçirməyə imkan verəcək. Və ən nəhayət üçüncü məqam. Vladimir Putin təkcə HIMARS-lardan narahat deyil. Vladimir Putin ondan narahatdır ki, 80 kilometrdən də uzaq mənzilli ballistik raketlər gələcək perspektivdə Ukraynaya verilə bilər. Bu da nə deməkdir? Bu deməkdir ki, getdikcə tükənən Rusiya ordusu, ayrıca döyüşmək üçün canlı döyüşəcək peşəkar əskər tapa bilməyən Rusiya artıq kənardan, yəni uzaqdan yalnız Ukraynanın şəhərlərini reaktiv bu cür silahlarla vurmaqla yetinə bilər. Və belə olduğu təqdirdə bu da deməkdir ki, hətta nəinki Ukraynanın ərazisindən, yəni əks hücumlar nəticəsində işğalda olunan torpaqlar azad olunduqca, Rus əskərləri məcbur olub Rusiya sərhədlərinə sığınacaq ki, burada da Ukrayna imkan qazanacaq ki, Rusiyanın öz ərazisində legitim hərbi hədəfləri zərərsizləşdirə biləcək. Burada fərq ondan ibarətdir ki, Rusiya mülki infrastrukturu, yaşayış məskənlərini dağıtmaqla insanları, mülki insanları öldürür. Ancaq Ukraynanı vuran hərbi obyektləri legitim olaraq vuracaq. Narahatçılıq bundandır. Ona görə də düşünürəm ki, narahatçılıq haqlıdır. Doğrudur, Putin deyir ki, güya bu tipli silahları eyni zamanda pilotsuz uçaqları qoz kimi sındırırlar. Ancaq bunun özü də göstərir ki, Prezident Vladimir Putinə verilən hesabat doğru hesabat deyil. Əgər həqiqətən də qoz kimi rahatlıqla sındıra bilirlərsə, mən əgər səhv etmirəmsə, indiyə qədər Ukraynada 24 ədəd Bayraqlar 2 pilotsuz uçaqları olub və qoz kimi sındırılıbsa, hələ də Bayraqlarlar Rusiya tanklarını çox rahatlıqla vura bilirlərsə, onda niyə Rusiyanın narahatçılığı var? Demək ki, ya prezidentə verilən hesabatlar şişirdilmiş və yalandan ibarətdir və yaxud da ki, sadəcə olaraq gözdən pərdə asmaq üçün bu fikirlər səsləndirilir. Bəli, bir sıra məqamlara toxunduz və müharibənin gedişatı da onu göstərir ki, hələ ki, gərginlik davam eləyəcək. Amma xarici mətbuat orqanlarında yayımlanan məlumatlarda deyilir ki, bir iki həftə ərzində artıq razılıq əldə oluna bilər. İtaliyanın planını da yəqin ki, xatırlayırsınız. Burada da əsas məqam ondan ibarət idi ki, NATO-ya üzvlük məsələsindən nisbətən Ukrayna əl çəkməlidir və Donetsk və Luqansk vilayətləri ilə bağlı Rusiya ilə danışıqlara getməlidir. İndiki mərhələdə onsuz da Rusiyanın istəyi ondan ibarət idi ki, Ukrayna NATO-ya üzv olmasın və bu məsələ tarixə qovuşsun. Və sizcə gedişatda Rusiya istəyinə nail olacaq mı bu istiqamətdə ən azından? Düşünürəm ki, istəyinə nail ola bilməyəcək, çünki vəziyyət dəyişib. Artıq Ukraynanın gələcək perspektivdə NATO-ya üzv olmama məsələsi kimi bir problem yoxdur. Yəni, Ukraynanın belə bir problemi yoxdur. Niyə? Çünki artıq Ukrayna getdikcə güclənən, Rusiya ordusunu sıxışdıran
bir duruma, vəziyyətə gəlib. Əlbəttə ki, bu vəziyyəti yaradan qərb dünyasıdır. Ayrıca artıq Ukrayna hakimiyyəti, eyni zamanda Ukraynanı bu məsələdə qeyri-şərtsiz dəstəkləyən Amerika Birləşmiş Ştatları və Böyük Britaniya kimi qlobal güclər anlayır ki, əgər bu prosesdə Rusiyanın şərtləri altında sülh danışıqlarına gediləcəksə, bu Ukraynanın ərazi itkiləri ilə davam edəcək ki, bu da nəticə etibarilə bütövlükdə müharibənin bitməsi anlamına gəlməz. Söhbət ondan gedir ki, bu növbəti illərdə yeni Ukrayna-Rusiya müharibəsinin təməlini qoyacaq. Biz bunu 2014-də gördük. Yəni, Kırım və Sevastopol işğal olundu. Bu ferzonası kimi Donbasın üçdə birini işğal edəndən sonra müzakirə predmeti sülh məsasında Kırım deyil, Donbasın üçdə bir ərazisi oldu və nəticədə Minsk 1, Minsk 2 sənədləri ortaya çıxdı. Növbəti dəfə hilə nədən ibarətdir? Bunu Ukrayna ABŞ da bilir. Əgər Rusiyanın istədiyi ərazi itkiləri, yəni söhbət Donetsk və Luganskın inzibati əraziləri, Xerson vilayəti, Zaporoji vilayəti kimi ərazilər Rusiyanın istədiyi kimi, Rusiyanın ərazisi kimi tanınsa, əmin olun ki, bu ərazilər yenə də Rusiya üçün növbəti sülh danışıqlarında bu ferzonası olacaq. Məsələ bundan ibarətdir. Və Ukrayna dövləti, Ukrayna hakimiyyəti buna gedə bilməz. Heç bir populyar, hətta Zelenski belə prezident kimi bu sənədin altından imza ata bilməz. Niyə? Çünki bu növbəti müharibənin təməlini qoyur. Ona görə də belə bir vəziyyətdə Amerika Birləşmiş Ştatları və Böyük Britaniya da imkan verməyəcək ki, bu şərtlər altında masaya oturulsun. Niyə? Əks təqdirdə bu boyda itkilərin heç bir anlamı olmazdı. Təsəvvür edin ki, bütün dünya, qərb dünyası, böyük milyardlar xərcləyirlər, silahlar verirlər. Yəni bu fikir verirsinizsə artıq iqtisadi maliyyə yöndə qərb dünyası üçün də müəyyən problemlər yaradır. Nədən ötürü? Söhbət ondan gedir ki, Rusiyanın şərtlərini qəbul etməkdən ötürü mü bu müharibəni və bu yardımı aparırdılar? Ona görə də konkret istənilən nəticə əldə olunmayana qədər, yəni Rusiya ordusunu düz Rusiya sərhədlərinə qədər qovmayana qədər heç bir sülh masası və razılaşmasından söhbət gedə bilməz. Əks təqdirdə Ukraynanın mövqeyləri masada çox zəif olacaq. Bu mümkün deyil. Doğrudur, İtaliya, Fransa, Almanya kimi bilirsiniz ki, kolaboranist, yəni düşmənlə əməkdaşlıq etmək istəyən siyasi qüvvələr, emisarlar var və bu yöndə fəaliyyət göstərirlər. Ancaq onu da nəzərə alın ki, bu prosesi aparan Amerika Birləşmiş Ştatları və Böyük Britaniyadır və onlar da imkan verməz ki, Ukrayna bu cür təslimiyyətçi danışıqlara yetsin. Natiq bəy, digər tərəfdən isə, yəni dəstək var qərb tərəfindən, amma digər tərəfdən, məsələn, Avstriya kansleri açıqlama verib, qeyd edib ki, Ukraynanın dərhal Avropa İttifaqına üzv olması məsələsi real görünmür, bu addım-addım olmalıdır. Belə açıqlamalar da bəzən daha şübhəcil bir vəziyyət ortaya qoyur, çünki Birləşmiş Ştatlar da həm dəstək göstərir, daha sonra isə bəzi silahların hansı məqsədən istifadəsi ilə bağlı təminat istəyir. Bunlar əslində nəyi göstərir? Amerika Birləşmiş Ştatlarının mövqeyi ilə Avropadakı bəzi dövlətlərin fərqli məqsədləri var. Qərb dünyası bütün zamanlarda, sözü gərək açıq danışaq, həmişə riyakar, satqın və xəyanətkar olub. Onlar üçün əsas maraq özlərinin geosiyasi və geoiqtisadi maraqlarıdır. Ona görə də Ukraynanı 10 milyonlarla insan ölsə belə döyüş meydanında onlar üçün fərq etməz. Və bugün fikir verirsinizsə, yüzlərlə Ukraynanın şəhər, kənd və qəsəbələri darmadağın olub. 10 minlərlə insan, uşaqların taleyi bəlli deyil, Rusiyaya aparılıb, hansı lager düşərgələrdə saxlanılır, bunu kimsə bilmir. Bu, humanitar bir faciədir. Təsəvvür edin ki, bunu görməzdən gəlib, bu cür bəyanatlarla çıxış etmək mümkündürmü? Özü də insanlar hələ də məhv olarkən. Yəni, bunu demək üçün ən azından insanlıqdan çıxmaq lazımdır. Heç olmasa ABŞ və Böyük Britaniya bu yöndə açıqlamalar vermir. Sadəcə özünü qorumaq,
sığortalamaq üçün zaman-zaman silah bu cür strateji silahlarla bağlı ABŞ belə açıqlamalar verir. Ancaq onu da unutmayın. Duran ABŞ belə bir açıqlama verdi ki, ola bilsin ki, Rusiya ərazisində bəzi hərbi obyektlər, yəni ki, bu yaylı mateşi, raket sistemləri legitim hədəflər ola bilər. Yəni, söhbət mülki şəxslərin Rusiya ərazisində öldürülməsindən getmir. Əgər Rusiya ərazisindən hər hansı bir obyekt bizi məhv edirsə, həmin obyekt məhv olmalıdır. Çünki bu legitim hədəf hesabı olunur. Ukraynın da buna haqqı var. Yəni, ABŞ artıq bunu da dedi. Bu həm də o deməkdir ki, artıq Rusiyanı o qədər də ciddiyə almırlar. Natiq Bey, son olaraq biraz əvvə, daha doğrusu birinci sualı ünvanlayarkən daha çox BMT Təhlükəsizlik Şurasından danışdınız və Türkiyə Prezidenti Erdoğandan da çox maraqlı fikirləri olub, dünya 5-dən böyükdür. Dünya nizamı dəyişir dediniz və bundan sonra NATO və digər beynəlxalq qurumlarla bağlı yeni düzənlədən ibarət olacaq. Rus-Ukrayna müharibəsi təsir göstərəcəkmi? Sizin fikirləriniz, gözləntiləriniz nədir? Əslində, məhz Rusiya-Ukrayna müharibəsinin təsirləridir ki, biz bu cür təzahürləri görürük. Yəni, həm Birləşmiş Millətlər Təşkilatı, həm NATO səviyyəsində bir böhranın olduğu ortaya çıxıb. Yəni, söhbət əslində yalancı hərbi birliklərdən getmir. Erdoğanın istədiyi nədən ibarətdir? Əgər söhbət həqiqətən də dostluqdan, strateji müttəfiqlikdən gedirsə, necə ola bilər ki, bütün NATO üzvü istisnasız olaraq, bütün NATO üzvü ölkələri NATO'nun ikinci ən böyük güclü döyüşən ordusuna məxsus bir strateji müttəfiqə düşmən olan terrorçuları hər cəhətdə dəstəkləyirlər. Belə şey ola bilirmi? Yəni, söhbət ondan gedir ki, mahiyyət dəyişib, sadəcə forma var. Erdoğanın istədiyi də bunu fundamental olaraq təməlindən dəyişdirməkdən ibarətdir. Ona görə də bu İslahatlar təkcə Birləşmiş Millətlər Təşkilatına aid deyil. Bu həm də NATO-ya aiddir ki, əgər söhbət həqiqətən də konkret prinsip və qayələrdən gedirsə, onda mahiyyətə uyğun bir hərbi birlik yaradar. Əvvəllər Fransa, İsveç, Yunanistan kimi ölkələr bilirsiniz ki, yenidən NATO-ya qayıtdılar. Və bu məsələdə Türkiyəyə verilən konkret sözlər, vədlər var idi. Heç bir icra olunmadı. Yəni, qərb budur. Qərb verdiyi sözləri heç vaxt icra etmir və bunun üzərinə çox rahatlıqla keçirlər. Yəni, bu qədər ikiyüzlü, ikili standartla işləyən bu cür beynəlxalq qurumlar var. Erdoğanın istədiyi də budur ki, ikili standartda yanaşma olmasın. İsveç bir tərəfdə terroru dəstəkləyən, terora maliyyə verən, hətta Türkiyəni hədələyən ki, Suriyanın şimalından çıx deyə bəyanatlar verən bir İsveç birdən-birə gəlir Türkiyənin NATO üzrə strateji müttəfiq olur. Belə şey mümkündür. Siz kimi alladırlar bunlar? Ona görə də ya NATO dəyişməlidir, ya da dəyişməlidir. Əks təqdirdə əmin olun ki, çox keçməz ki, NATO-da digər qurumlar kimi bağlamaq məcburiyyəti ilə üzləşəcək. Təşəkkürümüzü bildirik. Minnətdarıq sizə fikirlərinizi bölüşdüyünüz üçün və Rusiya-Ukrayna müharibəsindən danışdıq. Həm iqtisadi, həm də siyasi nəticələri nədən ibarət ola bilər? Bu mövzulara toxunduq. Britaniya kəşfiyyatı da açıqlama yayıb. Qeyd olunur ki, Rusiya Kiyevə vurduğu raket zərbələri ilə silah tədarükünü pozmaq istəyir. Bu mövzunla bağlı müzakirəmizi yekunlaşdırırıq. Dünyanın mübarizə apardığı daha bir məsələ var. Söhbət yeni-yeni həyatımıza daxil olan meymun çiçəyi virusundan gedir. Daha öncələrdə də var idi, amma indi geniş vüsət almağa başlayıb və 27 ölkədə artıq meymun çiçəyi xəstəliyi ilə bağlı hallar aşkarlanıb. Böyük Britaniya, İspaniya, İtaliya, Belçika, Avstraliya, İsveçrə kimi ölkələr də bu siyahıdadır. Elə həkimdən danışacaq, həkimdən soruşacaq ki, nəticələr nə ola bilər? Azərbaycanda bu təhlükənin olması gözlənilirmi? Həkim Adil Qeybulla suallarımızı cavablandıracaq. Adil həkim, hər vaxt Sabahınız xeyir olsun, salamlayırıq sizi. Sabahınız xeyir olsun. Həkim, Dünya Səhiyyə Təşkilatının dünənki xəbərdarlığı dünyanı daha da narahat elədi və qeyd olunur ki, ölüm halları 1%-10% arasındadır, amma daha çox gənc yaş qruplarında olanlar bu xəstəlikdən dünyasını dəyişə bilirlər. Niyə belə bir təhlükə var?
Evvela qeyd edim ki, bu meymun çiçək virusu təbii çiçək virusu ailəsinə aiddir və təbii çiçəyə qarşı aparılan 1980-ci ilə qədər ənənəvi vaksinlərə də bunlar həssasdırlar. Bu, bilirsiniz ki, Dünya Səhiyyə Təşkilatı 4 karantin infeksiyadan biri olan təbii çiçək 1980-ci ildə artıq eradikats olduğunu qeyd edilir. Həmin vaksinasiya reyestirdən çıxartdı və vəba, taun, sarı qızdırma və bir də təbii çiçək 4 karantin infeksiyadan biri sıradan çıxmış oldu. Lakin təcrübə göstərir ki, bu heç də sıradan çıxmayıb. Yəni, istənilən müddət yenidən peyda ola bilər və xüsusilə terrorçuların əlinə keçə bilər və s. bilgi istəsində bunu nəzərdə tutur. Və həmin 80-cı ildə anada olan şəxsən indi 42 yaş var. Bu demək ki, 42 yaşdan aşağı insanlar vaksinasiyasızdırlar. Yəni, o şəxslər də bu virusu həssasdırlar. Ona görə də xəstələnmə halları bunlar arasında daha çoxdur, ölüm halları da bunlar arasında daha çoxdur, bunların orqanizm müdafiəsizdir. Və qeyd olunub ki, vaksinasiya olan şəxslərdə xəstəlik ya çox zəif keçir və yaxud da heç yoluxmurlar bu xəstəliyə. Məsələ bundan ibarət ki, bugün dünya əgər bu intensiv yayılmasa da, amma hər halda dünyanın əksər ölkələrində peyda olması onun lokal epidemiya deyək buna, lokal epidemiyalar şəklində peyda olması narahatçılıq doğurmaya bilməz. Yəni, buna diqqət ayrılmalıdır. Bu ilə bağlı müəyyən hazırlıq işləri görülməlidir. O cümlədən vaksinasiya, sonra insanların maarifləndirilməsi istiqamətində təəssüflər olsun ki, hələ indiyə qədər sosial şəbəkələrdə, müxtəlif yerlərdə bunların hamısının bir oyun olduğu, yalanların olduğu ilə bağlı insanlara çaşdıran məlumatlar gedir. Bəzən bunlara tibb işçiləri də təəssüflər olsun ki, qoşulurlar və operativ qərar Cəhət Səhiyyə Nazirliyi hesab edirəm ki, bu ilə bağlı çox ciddi ölçü götürməlidir. Çünki dezinformasiyanın özü əslində bu prosesin və bu strategiyanın əleyhinə işləyir. Yəni, həmin epidemiyaların zamanında lokallaşdırılması, aradan qaldırılması üçün dünya əlindən gələn bütün imkanları əsirgəməməlidir və təəssüflər olsun ki, bu prosesin yayılmasında da o ölkələr çıxış edirlər ki, orada səhiyyə marifi çox aşağı səviyyədədir, səhiyyə xidməti çox aşağı səviyyədir və bunların hamısını Səhiyyə Nazirliyi koordinasiya edə bilmir. Adil həkim, təşəkkürümüzü bildiririk. Qeyd elədiyiniz kimi bu təhlükə yavaş-yavaş böyüyür və ölkəmizdə də bununla bağlı tədbirlərin görülməsinə ehtiyac var. Çünki turizm artıq mövsümü başlayır və həm xarici ölkələrdən Azərbaycana gələnlərin sayı artacaq, həm Azərbaycandan xüsusilə də Avropa ölkələrinə səfərlər artacaq. Belə olan halda biz özümüzü bu təhlükədən necə qoruya bilərik? Azərbaycan dünyada yaşayıb, yəni heç kim inkar edilməz olması da bir təbii hadisədir. Çünki biz əslində daha çox profilaktik tədbirlərin üzərində dayanmalıyıq. Transsərhəd keçid zonalarına nəzarət gücləndirilməlidir. İnsanların maarifləndirilməsi aparılmalıdır. Diqqətlə, müəyyən resurs, rezerv tədbirləri görülməlidir. Yəni, ehtiyat yerlərinin hazırlanması, ondan başqa müəyyən vaksinlərin indidən sifariş olunması, əgər belə ehtiyac yaranarsa. Və ən əsas məsələ maarifləndirmədir. Biz bu məsələdə həmişə geridə qalıq, təəssüflər olsun. Və hesab edirəm ki, koronavirus pandemiyasından götürülən dəstər də var. Və insanların maarifləndirilməsi təbii ki, onları qorxutmadan, onları həyəcanlandırmadan, başa salaraq bu işin mahiyyətini və bir də insanları bu ictimai şuuru aşılamaq lazım ki, yəni xəstə insanlar özlərini də qorusunlar, başqalarını da qorusunlar. Adətən bu çox vacibdir. Və bir müsbət məsələ bundan ibarətdir ki, infeksiya çox kontagioz deyil, yəni ancaq kontakt yolu ilə demək olar yayılır. Onun hava damcı yoluna yayılma imkanları çox məhduddur. Əks halda bu dövrdə o yəqin ki, xeyli ölkədə və geniş bir arealı əhatə etmiş olardı. Amma bütün bunlar insanları və dünya səhiyyə sistemini arxayına sala bilməz. Qəti şəkildə lazımı profilaktika tədbirləri görülməlidir. Görümüzü bildirir, Adil həkim. Minnətdarıq sizə fikirlərinizi bölüşdüyünüz üçün və hansı tədbirlərin görülməsi zəruridir bu barədə məlumat verdiyiniz üçün. Belə dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsini yekunlaşdırırıq. Elə turizmlə danışmışkən, ikinci hissədə turizmlə bağlı maraqlı müzakirəmiz olacaq. Bizi izləməyi unutmayın.